Salam, kanal 13-cü günəlik xəbərlərini izləyirsiniz. Jurnalist Əfqan Muxtarlı Qafqaz qəhrəmanı seçilə bilər. Qarabağ mitinqinə icazə verildi. Putin Yunus Səfərov məsələsinə müdaxilə edə bilərmi? Bu gün bunlardan danışırıq. Günün digər xəbərlərini də diqqətinizə çatdırırıq. Rusiyada fəaliyyət göstərən Qafqazik Uzel saytı ənənəvi olaraq Qafqazın qəhrəmanı seçiləcək şəxsin müəyyən edilməsi üçün onlayn səsvermə keçirir. Bu il namizədi irəli sürülmüş 7 nəfərin arasında hazırda həbsdə olan Azərbaycanlı jurnalist Əfqan Muxtarlı da var. Dünənə qədər Əfqan Muxtarlı səsvermədə lider olsa da, bu gün mövqeyini itirib və hazırda 26.46% səslə ikinci yerdədir. Əfqan Muxtarlı 2017-ci ilin mayında həbs edilib. Rəsmi orqanlar onu Gürcüstan-Azərbaycan sərhədini qeyri-qanuni keçməkdə ittiham etsələr də, o, özü Tiblisidə uğurlandığını və Azərbaycana gətirildiyini deyib. Azərbaycanda məhkəmənin qərarı ilə Əfqan Muxtarlı 6 ay müddətinə azadlıqdan məhrum edilib. Əfqan Muxtarlı Qafqazın qəhrəmanı seçilə bilər. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Nyu-Yorkda görüşəcəklər. Dağlıq Qarabağ münaqişəsinin nizamlanması üzrə danışıqlar prosesi müzakirə ediləcək. Görüş ATƏT-in Minsk qrupu həmsədrlərinin İqor Popov, Stefan Viskonti, Andrew Schofer vasitəçiliyi ilə BMT Baş Assambleyasının 73-cü sessiyası çərçivəsində baş tutacaq. Görüşdə həmçinin ATƏT-in fəaliyyətdə olan sədrlərinin şəxsi nümayəndəsi Andrey Kaspişik də iştirak edəcək. Bugün Ali Məhkəmə Cəmaz saytının rəhbəri Fikrət Fərmazoğlu barəsində olan məhkəmə qərarından verilən kasasiya şikayətinə baxıb. Hakim Hafiz Nəsibovun sədri ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən, Fikrət Fərməzoğlunun cəzası 1 il azadılıb. Qeyd edək ki, Daxili İşlər Nazirliyinin yaydığı məlumata görə, Xətai rayonunda yerləşən restoranlardan birinin sahibi olan paytaxt sakini Daxili İşlər Nazirliyinə müraciət edərək, İbişbəyli Fikrət Fərməzoğlunun rəhbəri olduğu ram.az və digər saytlarda obyektinin işgüzar nüfuzuna xələl gətirən materiallar yığıldığını, həmin yazıları saytdan çıxarmaq müqabilində bu ilin aprel ayında ondan 1000 manat alındığını və gələcəkdə bu səpkili materialların yazılmaması üçün hər ay 5000 manat tələb edildiyini bildirib. Aparılan araşdırmalarla müraciətdə göstərilən xüsuslar öz təsdiqini tapıb və həyata keçirilmiş əməliyyat tədbirləri ilə Fikrət İbişbəyli iyunun 30-da həmin şəxsdən eyni üsulla 3000 manat alarkən saxlanılıb. Faktla bağlı Cinayət Məcəlləsinin 182, hədə qorxu ilə tələb etmə maddəsi ilə cinayət işi başlanılaraq İbişbəyli barəsində həbs qəti imkan tədbiri seçilib. Sosial şəbəkələrdə ən çox müzakirə olunan mövzulardan biri də Elmar Vəliyeva sui-qəsd etmiş Yunus Səfərovun Rusiyaya ekstradisiya olunmasıdır. Suallarımızı Zaridüş Əlizadə cavablandırıb. İzləyək. Görüşməm, sosial şəbəkələrdə belə bir məsələ müzakirə olunur ki, Vladimir Putin Elmar Vəliyevə sui-qəsd edən Yunus Səfərovun azadlığa buraxılmasında iştirak eləyə bilər. Və yaxud da onu Rusiyaya ekstradisiya edir. Bu arada məndən üçün məlumatı, yəni bu arada üçün məlumat yoxdur. Bəs hüquqi dərsdə bu mümkündür mü? Bu düşünməyəm ki, bu həqiqətən olunur. Çünki sosial şəbəkələrin Azərbaycanda əsasən dünyadan bir xəbər kəmsalı durumlar bir şəkildirlər. Ağızlarına gələni yazırlar. Mən düşünmürəm ki, Putin bu suyu qəsdi törətmiş adamı müdafiə etməklə dolayısıyla Rusiyanın bu işlə mağlı olduğunu boynuna alsın. Düşünmürəm. Bu boş söhbət, əsaslı söhbət. Azərbaycanlı məmur neçə il postda oturması məqbuldur? Paytaxt sakinlərindən soruşdum. Sizə bir məmur öz postunda neçə il qalmalıdır? Ən az 4-ə. Nəyə görə? Nə bilim, mənim fikrim elədir. Sizə məmurlar öz postlarından neçə il işləməlidir? Məmurlar. Məmurlar valla, onlarda müəyyən yaş hüdudu olmalıdır mən bilən. O yaşdan sonra artıq onlar işləyə bilməz. Amma ki, görünür işləyirlər hələ ki. Düzgündə işləməlidir? Yox, təbii ki. Nəyə görə? Nəyə görə? Çünki dediyim ki, bizim qanunda odur ki, 60 yaşdan yuxarı şəxslər işləyə bilməz. Hansısa dövlət işində. Amma ancaq onlar hələ də çalışırlar, çalışanları var daha doğrusu. Su bir yerdə çox qalanda iyilənər. Yəni, rüşvətin, eyni zamanda belə mafiyalaşmanın kökündə məmurların yəni, mütləq hakimiyyətə çevrilməsi olur. Yəni, bugün istər deputatlar olsun, istər dünyada prezidentlər olsun, yəni bu Azərbaycanda bu xüsusi hala çevrilib artıq. Eyni zamanda Avropada bu şəkildədir.
Yəni eyni deputatlar illər boyu dəfələrlə seçilirlər, yəni eyni vəzifədə qalırlar, eyni ərazidə qalırlar. Təbii ki, bunlar bu xoşa gəlməz bir haldır. Prezidentlər yəni ömürlük seçilirlər. Bu özü də xoşa gəlməz bir haldır. Yəni artıq o seçki kampaniyası mütləq hakimiyyətə çevrilmişdir. Yəni söhbət seçkidən gedirsə, demokratiyadan gedirsə, Avropada da bu şəkildədir. Demokratiyadan gedirsə, yəni bu insanlar yenilənməlidir, təzələnməlidir, başqaları gəlməlidir. Mənim fikrimcə məmurlar ən çoxu, yəni düzdür, indiki vəziyyətdə elədir ki, məmurlar 70-80 yaşına kimi işləyirlər. Mənim fikrimcə bu düzgün deyil. Yaxşı olardı ki, onlar gənc kadrlarla əvəz olunsun. Yəni gənc kadrlarla əvəz olunsalar daha yaxşı olar fikrimcə. Gənc potensiallı kadrlar mənim fikrimcə ölkəmizə yetərincədir. Kəsilmiş kadrlarla, indiki kadrlar fərqi nə deyil? Köhnə kadrlar yaxşı, indiki kadrlar nəyə görə? Fikrimcə köhnə kadrlar yeni nəfəs, yeni fikir olmalıdır. Yəni elmin, texnologiyanın müasir dövründə yəni gənc nəsil daha çox bilir də, yəni müasir texnologiyanı daha yaxşı mənimsəyə bilir. Ona görə yəni yaşlı nəslin müasir texnologiyanı işləməsi biraz çətin olar, mənə elə gəlir ona görə. Düzdür, yaşlı nəsil də lazımdır. Yəni onun da təcrübəsindən yararlanmaq olar. Bu heç də pis deyil. Amma müəyyən bir yaş həddinə qədər olsa daha yaxşı olar məncə. Qarabağ Azadlıq Təşkilatının 29 sentyabra təyin etdiyi mitinqə icazə verilib. Bu barədə mitinq təşkilatından olan Əvəz Zeynalı Kalınovun açıqlama verib. Deməli, bugün bir uzun müddətdir bizim müraciətimizin cavabı olaraq gözlədiyimiz cavab verildi. Baş şəhər icra hakimiyyəti tərəfindən. Və qalır mitinqə hazırlaşmaq. İnşallah ayın 29-dakı mitinqə qədər də bütün gücümüzü səfərbər edib, çox yaxşı hazırlaşmalıyıq ki, Qarabağın adına layiq bir miting keçirək. Bugünə olan xəbərlər bu qədər. Sabah eyni saatda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.